Mən şəhadət eyləyirəm ki, la məkansan Allahım. Sən nə ruhsan, sən nə cismü, sən nə cansan Allahım. Bir fəqət billəm, anamdan mehribansan Allahım. Zikri ismin min günahım olsa pak eylər məni. Sənsiz olsam, qəm, kədər, həsrət, həlak eylər məni. Ey ilahi, sən yaxınsan şah damarımdan mənə. Ey ilahi, sən əzizsən hər nə varımdan mənə. Ey ilahi, ver pənah öz ixtiyarımdan mənə. Bəndənin öz ixtiyarı olmasa izzət tapar. Bəlkə onda kimliyində bir dəyər, qiymət tapar. Ey ilahi, bir qələm çək etdiyim nöqsanlara, qoş məni neymət verilmiş sevdiyin insanlara, izni vermə cismi canım qul ola şeytanlara, sən rəhimsən, mən günahkar bir qulamam əhv elə, tut əlimdən, Həq yolunda bir nizamam, əhd eləm. Çox peşimanam əməldən, göz dolub kövrəlmişəm. Mahi rəhmət bir dəlildir rəhmətündən, bilmişəm. Söz sənindir, əmr edibsən gəl bu ayda, gəlmişəm. İndi sən ecaz elə, şeytanı xoşnud etməyim. Sailə bir şey əta eylə, əli boş getməyin. Allah, Ramazandan bizə əli boş bıraxma. Dərgəhündən ruzuvi bol-bol mənə ehsan elə, ayəyi Qur'anı xəstə qəlbimə dərman elə, əqlimi həm cismimə, həm nəfsimə sultan elə, çox bu cəhanda çox qəribəm. Bu cəhanda çox qəribəm, müşkülüm çoxdur mənim. Allah, kimdən istəyim, səndən özgə bir kəsim yoxdur mənim. Xaliqimsən, məbudumsan, rəhbərimsən Allahım. Ən yaxın dostum, əzizim, dilbərimsən Allahım. Damənindən üzmərəm əl, sərvərimsən Allahım. Sən eyblərdən uzaqsan, bəndədə nöqsan olar. Rəhm edərsən, var ümidim, na ümid şeytan olar. Xəlq edən sənsən, vücuda ehtiyacın yox sənin. Nə təkərrüm, nə vəduda ehtiyacın yox sənin. Nə rükuya, nə sücuda ehtiyacın yox sənin. Hər nə qədri səcdə etsəm şənu və layiq deyil. Çünki napak qəlbim Allah, sən deyən aşiq deyil. İsmüvə, sübhü məsa, fikr eyləsəm də azdır az. Bətn evindən qəbrə tək zikr eyləsəm də azdır az. Verdiyin neymətlərə şükr eyləsəm də azdır az. Sən Raufsan, dar günündə hay verənsən bəndəvə. Az səbaba, ey qafur, çox pay verənsən bəndəvə. Maşallah. Bunu yazanda bu misranı, hələ qutarmadım, oxuyacam üçün. Bir dənə dəlilin gətirirəm. Bir hədis var. İslamda ailə qanunları kitabda var yazılıb. Deyir bir evin bəyi. Evin xanımına müraciət elə, xahiş elə, xanım, olar mənə bir stəkan su gətirəsən? Xanım da gedə gətirə. Allah mütəala deyir ki, dənizin sahilindəki qum dənəcikləri qədər o xanıma savab yazaram. Az savaba, ey qafur, çox pay verən səni, bən dövəm. Allah bəhanə axtar. Mən kimi min-min günahdan məhv olan insanlara, gül misalında, tikanlıqda solan insanlara,
gözləri qarə buludlar tək dolan insanlara xəlq edibsən babi tövbə. Allah, mənim kimi insanlar üçün yaradıbsan bu tövbə qapısı. Xəlq edibsən babi tövbə, rəhmətindəndir sənin. Kim gəlir? Əhv eləyirsən, qeyrətindəndir sənin. Bivəfadır qul, itaət etməyə ərbabini. Çox xəcilən, çox xəcalət deyəm Allah. Çox xəcilən göz yaşımdan sil əmər çirkabini. Pak elə ruhum misali ruhumun əlqabini. Ki vücudum məhzəri pakündə layiq qul ola. Dərgəhündə səcdə və taətlərin məqbul ola. Allah Allah. Allah Allah, mən bu ömrün müddətindən qorxmuram. Allah mənə nə qədər ömür verətsən, onun qorxusunu çəkmirəm. Allah Allah, mən bu ömrün müddətindən qorxmuram. Mən nə ölməkdən, nə qəbrin zülmətindən qorxmuram. Mən cəhənnəmdə əzabın şiddətindən qorxmuram. Hacı Eşəm, bəs nədən qorxursan? Mən səni yalnız itirmək qorxusundan qorxuram. Ömrü cahil tək bitirmək qorxusundan qorxuram. Dərs-i eşqi öyrədib uşşaqə şahi Kərbəla, səbr edər elşən tutarsa aşiqi yeksər bəla, düz məsəldir, aşiqə baldan şirindir hər bəla. Hər nə gəlsə səndən Allah razıyam, sən razı ol. Hər nə gəlsə səndən Allah razıyam, sən razı ol. Batinimdə təslim oldu əqlimə, mən razıyam. Təşəkkür edirəm. Sizə təşəkkür edirik biz.